Banka vakumlarımız da artık satışa geldi. Qiyməti 1 manatdır, materialı da şüşədir. Dərin və qapaqlı saxlama qabı. Bundan da sayı çox gəlir. Qiyməti 1 manatdır. Bu cür mini səbətlərimiz gəlir. Bunların da qiyməti 1 manatdır. Bu səbətlərimiz də yeni gəlir. 2 formadadır və hər birinin qiyməti 1 manatdır. Bir baskının gözəlliyinə baxın. Bunun da qiyməti 1 manatdır. Rəngli saxlama qablarımız gəldi. Tutumu 750 ml-dir. İçində yemək falan saxlamaq olar. Qiyməti də 1 manat. Uşaqlar üçün su qabları gəldi. Qiyməti 1 manatdır və gördüyünüz kimi bir çox rəngləri var. Böyük ölçülü qapaqlı saxlama qabı. Bunun da qiyməti 1 manatdır. Çoxdan da yolunu gözlədiyimiz böyük ölçülü şəffaf çaşqalarımız gəldi. Qiyməti həmişəki kimi 1 manat.